Əziz tamaşaçılar, hal-hazırda biz Aya qəsəbəsində ən hündür bir zirvələrdən birindəyik. Sizin də gördüyünüz kimi buradan bu qəsəbə, bu el, bu oba necə də gözəl görünür. İnsanı valeh edəcək bu gözəllikləri seyr etdikcə elə bir ki, xəyalən insan Azərbaycana səyahət edir. Necə də dağları dağlarımıza, bulaqları bulaqlarımıza, ağaçları ağaçlarımıza bənzəyir. Heç təsadüfi deyil ki, burada gördüyümüz bütün bu, bax bu, Oma dərən. Necə də elə bil ki, Qafqazdakı Oma dərənlərin ətrini verir. Buradakı çiyələklər, buradakı yovşanlar, buradakı kəkotular, hər biri bizə doğma vətənimiz Azərbaycanı xatırladır. Bu yurdu, bu yuvanı gəzdikcə, bu gözəllikləri seyr etdikcə insan necə də sevinir. Bütün bunlar üçün mən həm operatorumuza, həm də bizim şirkətimizin direktoru Rəşad bəyə minnətdaram ki, bizə bu gözəlliyi seyr etmək qismət oldu. 6 ay ellərinə olan səyahətim bir ömür boyu unuda bilməyəcəyim xatirələrə çevriləcək. Axı necə unuda bilərəm ki? Bu yerləri gördüm, heyran oldum. Sakoğuzdan keçəndə Marxalın havasını duydum. Xatun çayını. Aya qəsəbəsini görəndə rəssam olmamağıma heyfsləndim. Qan yaddaşımızda yaşayan Yeniseyi, Lenanı unutmaq mı olar? Camal kəndinin yolları, öyrətin daşı, qayası, gülü, çiçəyi, yaylaları, o müqəddəs məkanlar türkün tarixini, ruhunu yaşadır. Xatun çayının ruhu kürün səsində. Sibirin yerləri isə Qafqazın sinəsindədir. Sanki bu yerlər bizim üçün heç vaxt qərib olmayıb. Bəli, vətən ocağının istisi sərhəd, məftillər tanımır. Bu istilik qovşanların ətrindədir. Qafqazdan Sibir düzlərinə gedən arılarda, kəpənəklərdədir. Hal-hazırda biz qonaq olduğumuz Azərbaycanlı ailəsi bizim mədəniyyətimizi, dilimizi, dinimizi 6 ay illərində gözəl yaşadan ailələrdəndir. İrfət Qəribovun ailəsindəyik. Əslən Borçalı ellərindən, Borçalı köçəyindən, Hamamlı obasından olan bu soydaşımız bu uzaq 6 ay illərində Azərbaycanımızı çox ləyaqətlə təmsil edir. Hal-hazırda biz həmin ailənin qonağıyıq. Artıq 3 gündən çoxdur ki, bu ailədə qonağıq. Bu ailənin ən kiçik üzvlərindən də biz səmimiyyət gördük. Qonaq qaralı bir ailədir. Və istərdim ki, indi də bu ailənin başçısı Ürfət bəyə verək sözümüzü. Qoy o da öz Azərbaycana, bizim kanalımıza, bizim millətimizin burada necə yaşaması barədə öz ürək sözlərini desin. Bu televiziyanın müdiriyyətini hamısını salamlayırıq. Gələn deyirəm, xoş gəlibsiniz, safa gətiribsiniz. Həmişə bu Azərbaycan torpağından belə televiziya gəlsin. Bu Altay torpağında yaşayan Azərbaycanları, milləti, nə tərih yaşayırıq, nə tərih qonaqpərvəri var. Çəksinlər, biz də həmişə söyləyək. Gələn deyirəm, xoş gəlibsiniz, safa gətiribsiniz, gözünün üstə yerimiz var. Salamlar, мы очень рады приветствовать канал из телевидения у нас на Алтае. Мы очень часто бываем в Азербайджане, стараемся каждый год попасть туда. Нас очень хорошо встречают азербайджанское гостеприимство. Мы также постарались встретить наших гостей у нас на Алтае. Сиздан достык эледик, дост болдук. Сизи бөйүк Nətər deyirlər, Mr. Penim Samarada gözləyirik. Gəlib, biz də orada çəkəsiniz. Bizim də millətlərimiz orada yaşayır, həm yerlərimiz. Samaraya kimi, görüşən kimi sağollaşırıq.
Gözəlliyin səbəbi nədir? Səbəb, günəş şüalarının su üzərində əks olunması və çaya tökülən maddələrlə bağlıdır. Dağlardan gələn maddələrin xüsusiyyəti məlum olmayanda, suyun üzərindəki mavi rəng yaşıl rəngə qarışır. Bu zaman firuzəyi rəng əmələ gəlir. Bu rənglər müxtəlif uzunluqdadır. Ən uzun rəng dalğası qırmızı, ən qısası isə mavi rəngdədir. Suyun rəngi daha çox aydın havada hiss edilir. Bir sözlə, yolunuz Altay Respublikasına düşsə, mütləq Xatın çayının gözəlliyini görməyə tələsin. Bu gün biz Altay ellərinin əsrarənsiz gözəlliyini göstərəcəyik sizlərə. Yəni biz hal-hazırda yüksək bir dağlıq təpədə dayanmışıq, dağların zirvəsindəyik və gördüyünüz kimi Xatun çayı burada da öz gözəlliyi ilə insanı valeh edir. Sak Oğuzqa belə adlanır bu yaşayış məskəni. Elə toponimdən də göründüyü kimi, Burada həm Sak tayfasının adı var, həm Oğuz tayfasının. Bu gözəlliyi Sak-Oğuzqa məntəqəsini seyr edəndə Kür çayını xatırlayırıq. İsmailinin dağlıq ərazisini xatırlayırıq. Başqa bir tərəfə yönələndə elə bil ki, Şəkinin, Qazağının, Borçalı elinin dağlarını xatırladır insan. Bir çoxlarına görə türklərin ana yurdu Orta Asiyadır. Ən geniş şəkildə şərqdə Baykal gölündən başlayıb, Ural dağlarına qədərki ərazi, o cümlədən Altay Sayan dağları, Balxaş gölü ilə Aral gölü arasında olan ərazilər bu hesaba daxildir. Və deyirlər ki, dünyanın digər yerlərinə məhz türklər bu ərazidən yayılmışdır. Türklər milattan öncə 5-ci minillikdən başlayaraq Orta Asiyadakı ilk yurtda çeşidli mədəniyyətlər yaratmışlar. Fikri ilə yaşayanlar göstərirlər ki, bəs Orta Asiya arayalında türklərin yaratdığı ilkin mədəniyyətlərdən biri və birincisi Anav mədəniyyəti adlanır və bu mədəniyyət milattan öncə 5-ci və 1-ci minillikləri əhatə edir və bu Anav mədəniyyəti Xəzərin cənub-şərq hissəsini, Amudərya və Xəzər gölü arasını əhatə eləyir. İkinci türk mədəniyyəti kimi onlar Afanasyevo mədəniyyətini əsas götürürlər və deyirlər ki, bəs Afanasyevo mədəniyyəti milattan öncə 3-cü, 2-ci minilliklərdə mövcud olmuşdur. Lakin bu mədəniyyət orta Yenisey boyunca yayılmış mədəniyyət olmuşdur. Andronovo mədəniyyəti adı ilə milattan öncəki 2-ci minillik nəzərdə tutulur və bu mədəniyyətin coğrafiyası İrtış çayının aşağı və orta axarı, bir də Ob çayının aşağı axarını əhatə eləyir.
dördüncü Türk mədəniyyəti kimi Qarasuq mədəniyyəti göstərilir və bu mədəniyyət milattan öncə 2-ci minillikdən başlayaraq milattan öncə 6-cı yüzilliyədək davam edən bir mədəniyyət olmuşdur və beləliklə qədim türklərdən söhbət gedəndə yuxarıda adlarını çəkdiyimiz 4 kültür təbəqəsi diqqəti cəlb edir. Yaxşılıqlı günlə Azərbaycan Respublika. Kanal Azərbaycan xalqına, xüsusilə Kanal S əməkdaşlarına yaxşı günlər arzulayıram. Sizi Altay Respublikasında, Türk xalqlarının dədə-baba yurdunda görməkdən çox şadıq. Altay illəri Türk tarixinin daş yaddaşını yaşadır. Hər daş, qaya Türklükdən danışır. Azərbaycandan olan tədqiqatçı Ramiz Əskərov vaxtaşırı bura qonaq gəlir. Biz onunla Altay abidələrini öyrənirik. Qırğız-Türk-Manas Universitetinin əməkdaşları ilə də sıx əlaqələrimiz var. Kanal S televiziyasına böyük təşəkkürlər. Biz sizinlə əməkdaşlıq edəcəyik. Gecə ilə biz sizə ekspedisiyaya apararız. Altaydın daş biçimlərini görüb.